İçki və duz ən təhlükəli narkotik vasitədir. Bu sözləri əvvəllər pis vərdişlər asılılığı olan və müalicə olunaraq sağalan Ksyuşa Şap deyib. Rusiyanın Vazvrat YouTube kanalında qonaq olan gənc qız bu iki təhlükəli vasitəni əvvəllər sevdiyini bildirib. Spirtli içki icazə verilən narkotik vasitədir və indi hamı onu içir. İçki asılılığı olan insanlar çox vaxt elə bilirlər ki, problemi yoxdur. Məhz belə insanlar asılılığı olan narkomanlardır. Duz isə müasir alfa PVP, yəni yüksək asılılıq yaradan sintetik psixostimulyatordur. Bu heroindən də təhlükəlidir. Çünki heroin təbii məhsuldur, duz isə sintetikdir. Çox vaxt insanlar heroindən çıxıb duzdan istifadə edirlər. Bu, psixikanı məhv edir və şizofreniyaya səbəb olur. Hətta uşaqlarını öldürənlər də var. Bu, gənclər arasında ən çox yayılmış narkotiklərdir, deyə Ksyuşa qeyd edib.